Vaxtınız xeyirli olsun. Əgər sən də bu endirimli kampaniyadan yararlanmaq istəyirsənsə, bu videonu sona kimi dinlə. Çünki məncə bu kampaniya, bu endirimli, hədiyyəli çaylarımız sənə də lazım olacaq. Deməli, əlimdə gördüyünüz olduğunuz bu gülçaydır. Ödəm atıcı, şişkinlik atıcı və bədəndə olan antioksidanı təmizləyən çaydır. Tərkibi mixə, zəncəfil, darçın və gülləçəklərinin toz halındadır. Belə deyim sizə, soyuq və isti halda içilir. Bəli, 200 qramdır içərisində, öz ölçü qaşığı da var. Gündə bir dəfə, iki dəfə istədiyiniz qədər içə bilərsiniz. L-karnitinli kofelər bilirsiniz ki, ürəyində problemi olanlara, nevroloji problemi olanlara və təzyiq problemi olanlara olmaz. Bu isə çay əksinə sizin əsəblərinizi həm sakitləşdirəcək, həm ürək döyüntüsü olmayacaq. Plus da insulin direnci olanlar, diqqətlə dinləyin. İnsulin direncinizi düşünün, maksimal dərəcədə aşağı salacaq olan bir çaydır. Hər kəs məncə çox sevəcək. Və bu çay, mən bu çaylardan qoymuşam, yəni qəbizlik üçün olan ən mükəmməl çaydır. Və qan artırıcı çaydır. Düşünün, belə deyim sizə, ishal halı yaratmadan mədə və bağırsağı təmizləyən yeganə çay ola bilər. İçərisində, bu da toz halındadır. Bu arada içərisində hazırlayarkən belə tutun dənələrini, gilələrini görəcəksiniz. Toz olmuş formasıdır. Yenə də qeyd edirəm, isti və soyuq halda içilir. İçərisində 200 qram təşkil olunub. Gündə bir dəfə ya və yaxud iki dəfə də istifadə edə bilərsiniz. Bu endirimli kampaniya isə bir üstəgəl bir kampaniyasıdır. Birini alacaqsınız, ikincisi üstündə hədiyyə olacaq.